Rusya'daki prezident seçicilerine günler kalmış. Rusya'ya bu hücumlar həddindən artıq ciddi mesajlar verir. Söhbət nədən gelir? Söhbət Ukrayna'nın Rusya sərhəddindən bir çox qrupların Rusya ərazisinə hücum etməsindən gelir. Əvvəllər də Rusya ərazisinə müəyyən partizan qrupları sızmışdılar. Onlar əsasən diversiya qrupları idi. 30-40-50 nəfərlik qruplarla Rusya Azadlıq Ordusu və başqa adlan orada Sibir batalyonu var, başqa deməli adlan ordular var. Bunlar Rusya vətəndaşlarının yaratdığı silahlı dəstələrdir ki, onlar Ukrayna tərəfindən vuruşurlar və onlar siyasi mübarizəyə inanmırlar Rusiyada. Onlar hesab edirlər ki, Putini demokratik yolla dəyişmək mümkün deyil və ona görə də onlar silaha sarılıblar və hesab edirlər ki, bu Ukrayna ilə savaş onlara da bir şans yaradır ki, silahlı yolla Rusiya hakimiyyətini devirsinler. İndi onların sayı hələlik çox böyük deyil və indiyə qədər onlar dediyim kimi 40-50 nəfərlik bir diversiya qrupları şəklində Rusiya ərazisinə sızırdılar. Birinci dəfədir ki, prezident seçkilərinə günlər qalmış, əməlli başlı döyüş əməliyyatı həyata keçirərək onlarla hərbi texnikanın müşayiəti ilə yüzlərlə Rusiya silahlısı, Rusiya vətəndaşı olan şəxslər, yenə də həmin o Rusiya Azadlıq Ordusu, Sibir batalyonu döyüşə-döyüşə Rusiya ərazisinə girdilər. Və müəyyən bir müddətə də olsa orada bəzi kəndləri, qəsəbələri nəzarətdə saxladılar. Oradan videolar yaydılar. Rusiyanın öz ərazisində bir çox demək, silahları, texnikaları vurub sıradan çıxardılar. Birbaşa yaxın məsafəli döyüşə girdilər Rusiyanın hərbi qüvvələri ilə. Nədir bu? Nəyin mesajıdır bu? Birincisi, bu hadisə eləcə də, bu barədə də indi danışacağım mən, Rusiyanın daxilindəki neft ayırma zavodlarının silsiləli bir şəkildə vurulması birbaşa onun mesajıdır ki, seçkilərə bir neçə gün qalmış Putin özünü bu Avdiyevkadakı o 30 minli şəhərin işğal edilməsi ilə çox da belə gümrah hiss eləməsin, bir belə deyək ki, uğur trendində görməsin və Rusiyalara belə təqdim eləməsin özünü ki, o hər şeyi bacarır, Ukraynada qarşıya qoyduğu məqsədlərin hamısına nail olur. Rusiyalılarda pessimizm yaratmağa yönəlib bütün bu aksiyalar ki, baxın, ey Rusiya vətəndaşlarım, siz öz ərazinizdə belə təhlükəsiz deyilsiniz. Ukraynanın puaları bir ucu Sankt-Peterburqda, bir ucu Moskvada, bir ucu nə bilim Ryazanda, Voronejdə 8-9 vilayətini demək olar ki, Rusiyanın bütün o Avropa bölümünü əhatə edir, vurur. Hər yerdə obyektlər vurulur. Demək, Ukraynadan gələn uzaq mənzilli pualar vasitəsilə, dronlar vasitəsilə. O belə tərəfdən isə artıq Rusiya Azadlıq Ordusu, yəni rəsmən Rusiyanın içində fəaliyyət göstərməyi qarşısına məqsəd qoymuş, Putin hakimiyyətini silahlı yolla devirməyi qarşısına məqsəd qoymuş, bir qrup legitimləşdirilir. Bilirsiniz, bu əməliyyatların ən böyük verdiyi mesaj bundan ibarət idi ki, Rusiya ərazisində hərbi əməliyyatlara həm Rusiyalılar, həm dünya birliyi belə deyək, adiləşsin, ona alışsınlar. Çünki Ukraynanın qərb ictimaiyyəti qarşısında üzərinə götürdüyü bir öhdəliyi var. Qərbdən silahlar alan zaman Ukrayna bir qayda olaraq üzərinə öhdəlik götürür ki, həmin qərb silahlarından Rusiya ərazisində istifadə etməyəcək. Çünki qərbdə ehtiyatlı siyasətçilər çoxdur, onlar Putinə hansısa bəhanə vermək istəmirlər, hələ bugün də belə ehtiyatlı adamlar çoxdur. Onlar bir qayda olaraq deyirlər ki, yaxşı bu silahı sənə veririk, ancaq sən nə edəcəksən, öz ərazində müdafiə məqsədi ilə istifadə edəcəksən. Rusiyaya mənim verdiyim silahı atmayacaqsan. Hətta o məşhur neçə aydı üzərində mübarizə gedir ki, Taurus deməli raketlərini Almanya versin Ukraynaya. Bugünə qədər də kansler Scholz dirənib ki, yox bu silahlardan hətta Moskvanı belə vurmaq olar, müəyyən təxribatlar ola bilər, mən o silahları vermirəm. Bunu elə belə arayış üçün dedim, yeri gəlmişkən onu da elə arayış üçün deyim ki, amma Amerikalılar növbəti hərbi paketə uzaq mənzilli, orta uzaq mənzilli Atakams raketlərini verdilər. Bəlkə də bu Almanya bir jestdir ki, deməli sən də orta mənzilli raketləri verə bilərsən. Biz qabağa düşmüşük, biz veririk, Böyük Britaniya verir özünün Storm Shadow raketlərini, Fransa öz skalplarını verir, sən də verə bilərsən. Amma hər halda qərbdə əksəriyyət ehtiyatlanır ki, bizim silahımızla Rusiyanı vurmayacaqdır. İndi deməli Ukrayna neyir? Ukrayna Rusiya ərazisini savaş bölgəsinə
çevirməkdən ötürü mexanizmlər yaradır. Əziz həmvətənlər, bu çox böyük hadisədir. Bunun mahiyyətini başa düşmək lazımdır. Rusiya uzun zaman başqa dövlətlərə hansı silahla vururdusa, indi o silahı Ukrayna onun özünə qarşı istifadə edir. Baxın, 2014-2015-ci illərdə Rusiya Ukrayna ilə müharibə aparırdı. Amma necə aparırdı bu müharibəni? Qabağa vermişdi, güya o Donetsk Xalq Respublikasını, Lugansk Xalq Respublikasını, yadınızdadır o dövrlər. Amma arxada əslində Rusiya ordusuydu da, hər tərəfdən 5-10 min adam ölmüşdü həmin savaşda. Ciddi bir savaş idi, əməlli başdı. Böyük ordular üz-üzə gəlirdilər. Amma formal olaraq nə idi? Toqquşmanın mahiyyəti Rusiya danırdı ki, biz Ukraynaya savaşı girməmişik. Hələ o zaman dünya birliyindən təcrid olunmamışdı deyə Rusiya belə maskalı oynuyordu. Ancaq Ukrayna vətəndaşı olan DNR, LNR silahlı qüvvələri vuruşurlar, öz haqlarını tələb edirlər. Mən də ona müəyyən qədər kömək edirəm, bu qədər. Amma vuruşan həmin o DNR, LNR-in, Donetsk, Luganskın özünün könüllüləri Ukrayna vətəndaşlarıdır. Eyni şeyi biz Qarabağda görmüşük. Eyni şeyi Moldavanlar görüblər Dnestriyanı bölgə ilə bağlı. Eyni şeyi Gürcülər görüblər Abxaziya və Cənubi Osetiya ilə bağlı. Yəni Rusların uzun zaman bizə, deməli Gürcüstana, Moldaviyaya, Ukraynaya yaşatdığı həmin bax bu şey, bu bəla indi özlərinə qarşı çevrilib. İndi Ukrayna nə edir? Həmin deməli silahla Rusiyanı vurmağa hazırlaşır. Nədir bu? İndi Ukrayna ərazisində həmin deməli Rusiya azadlıq ordusu formalaşır. Sibir batalyonları formalaşır. Müəyyən deməli azsaylı xalqların hərbi hissələri formalaşır. Çeçenlərin, İnquşların, Dağıstanlıların müəyyən hərbi hissələri formalaşdırılır Ukrayna ərazisində və imkan olan kimi onların Rusiya ərazisinə keçidi təşviq olunur, şərait yaradılır və bununla Rusiyalılar da dünya da buna alışdırılır ki, artıq Rusiya vətəndaşlarının içindən Rusiyadakı hakim rejimlə vuruşan bir güc mərkəzləri var. Bu artıq Ukrayna ordusu deyil. Deməli, bax bu, bir tərəfdən bunu alışdırırlar. Biraz əvvəl mən qeyd elədim ki, həmin bu Rusiya azadlıq ordusunun əvvəlki reydlərində 30-40-50 nəfər iştirak edirdi. Amma bu dəfəki reyddə Putinin özünün dediyinə görə 300 nəfər adam iştirak edib. Bu nədir? Bu bir batalyon adamı olub deməli bunlar. Və 300 nəfər Putinin dediyinə görə adam iştirak edib, onlarla tank və zirehli maşınlar iştirak edib və o cümlədən, burası çox maraqlıdır, Amerika piyadaların döyüş maşını olan Bradley-lərdən istifadə olunur. Və bu da legallaşma prosesi gedir, əziz həmvətənlər. Yəni, qərb silahları ilə Rusiya könüllülərinin Rusiyanın içərisində, artıq Kruskda, Belqorodda, başqa şəhərlərdə vuruşması legallaşır. Rusiyanın hərbi müxalifəti legitimləşir. Dünya buna alışdırılır ki, sabahları Ukrayna öz ərazilərini işğaldan azad eləyəndən sonra savaşın Rusiya ərazisinə keçməsinin legitim əsasları yaradılır. Deməli, bu artıq gələcəyin bir düsturudur ki, Ukrayna öz torpaqlarını azad eləyəndən sonra, hətta tam azad eləməmiş. Məsələn, müəyyən qədər irəliləyir, amma məsələn, belə təsəvvür eləyək. Kırım hələ də Rusiyanın nəzarətindədir, amma Xarkovdan həmin o azadlıq ordusu hücum eləyib Rusiyanın müəyyən ərazilərini nəzarətə götürür. Yəni, burada artıq Rusiya ərazilərinə savaşın keçməsinin legitimləşməsindən söhbət gedir. O cümlədən qərb texnologiyalarının bu prosesdə iştirakı adiləşdirilir. Və nəhayət, Ukrayna özü uzaq mənzilli həmin o pualar vasitəsilə Rusiyanın şəhərlərini vurmaqla, bu saat hədəfləri əsasən neftarıma zavodlarıdır. Çox strateji bir seçim eləyiblər, açıqın. Çox strateji bir seçimdir. Çünki neftarıma zavodlarının vurulması bir tərəfdən ordunu yanacaqdan məhrum eləyir. O biri tərəfdən Rusiyanı valyutadan məhrum eləyir. Çünki yeri gəlmişkən mən bunu izah edeyim. Məsələn, ictimai fikirdə çox populyardır ki, Rusiyanın əsas valyutası gəlir qaz satışından. Neft məhsullarından gələn gəlir Rusiyaya qaz satışından dəfələrlə çoxdur. Yəni Rusiyanın ən çox qazanc büdcəsi xam neftin satışıdır, bir də neft məhsullarının satışından əldə olunan gəlirdir. İndi Ukraynanın sistemli şəkildə ötən ilin dekabrından başladığı bu neft ayırma zavodlarını vurma kampaniyası ona səbəb olub ki, ilk effektini verib artıq. Rusiya ilkin olaraq yarım milliyə
neft məhsullarının dünyaya satışını dayandırıb. Nəyə görə? Bir daxili satışım, daxili bazarı tələbatını ödəyə bilmirəm. Niyə görə ödəyə bilmir? Çünki onlarla zavod vurmur. O zavodlar demirəm ki, belə tamamilə başdan ayağa dağıdılır. Amma onların bərpası üçün aylar lazım olur. Və təsəvvür edin, onlarla neft ayırma zavodu vurulursa, bir ucudan da Rusiyanın özünün çox böyük tələbatı varsa, həmin o neft məhsullarına, müxtəlif yanacaqlara, o zaman deməli bu neft ayırma zavodlarının vurulması Rusiyanın ən azı texnikasını bu saat yanacaqsız qoymasa da, amma büdcəsini valyutasız qoyur. Artıq onun imkanı yoxdur ki, neft satıb valyuta qazansın və bu artıq effekt verməyə başlayıb. Bunu da belə haşi olaraq çıxım deyim ki, məsələn artıq Putin sonuncu müsahibəsində anons elədi ki, vergiləri artıracaqlar. Daha çox qazananlar daha çox ödəyəcəklər. Və bu yolla nisbətən çox qazanan Rusiyalıların vergi yükünü artırmaqla bu il büdcəyə əlavə həmin o rubli çevrəndə dollara 25 milyard dollar əlavə vəsait cəlb edəcəklər büdcəyə. Aydın məsələdir ki, vergi yükünü artırmaq, böyük biznesin əlindən olan qalan pulunu almaq, insanları narazı salacaq. Amma Rusiya buna getməli olur. Nəyə görə getməli olur? Çünki neftdən, qazdan əvvəlki qazancın heç yarısını qazana bilmir. Avropa qaz bazarını itirib, nefti deməli qaçaq satırdı, indi o qaçaq satan tankerlərə hamısına sanksiya qoyulub, qaçaq da sata bilmir. Artıq Rusiya nefti məcbur olub o 60 dolların aşağısında satılır və Rusiyanın gəlirləri azalır. Üstəlik indi bu neft ayırma zavodlarının vurulması ilə də gəlirlər azalır. Rusiya məcbur olur vergi yükünü artırmağa. Baxın, əvvəl deməli dövlət rezervlərini xərclədilər. Sonra keçdilər deməli Gazprom-un və Rosneftin digər böyük dövlət şirkətlərinin bütün o resurslarını əlindən aldılar. İndi vətəndaşlara keçiblər. Yəni bu taktika işləyir, amma əsas nəyə vurğulamaq istəyirəm? Həmin o dron zərbələri ilə bir ucu gedib çıxır Sankt-Peterburqa həmin dron zərbələrini. Rus əhalisini alışdırırlar ki, artıq siz də müharibə vəziyyətindəsiniz. Sadəcə ola bilsin ki, bugün 50-60 pua göndərir Ukrayna Rusiya ərazisinə. Həmin o 50-60 puadan bəlkə 10-15-i hədəfə çatır. Amma elə bir vəziyyət yarana bilər ki, bu puaların sayı artacaq. Bir gündə bəlkə Rusiya ərazisinə 50-60 hədəf vurulacaq. O da ola bilər. Çünki Ukrayna çox sürətlə bu pua istehsalını artırır. Çox sürətlə, həndəsiz silsilə ilə artırır pua istehsalını və onu təkmilləşdirir. Və Rusiyanın da, bəzən belə olur da, ərazinin böyüklüyü çox vaxt ona üstünlük gətirib, amma indi ona üstünlük gətirmir. Çünki o boyda ərazini hava hücumundan müdafiə qüvvələrlə təmin eləmək mümkün deyil praktik olaraq. Yəni, Rusiya həm də bununla, belə deyək də, köçdürülür, zəiflədilir, tükəndirilir ki, ya o qədər çoxlu sayda hava hücumundan müdafiə sistemləri istehsal eləməlidir ki, bütün 17 milyon kvadrat kilometr ərazinin üstünü örtüsün, ən azı onun Avropa hissəsini, ya da məcbur olsun müəyyən obyektləri müdafiə edə bilməsin. Və indi Rusiya əhalisinin savaşa alışdırılması prosesi gedir. Fikir verin, son günlərə qədər ancaq vurulurdu neft ayırma zavodları, qaz anbarları, amma axır vaxtlar başladılar nə elədilər? Deməli, Belqorodda FSB-nin binasını vurdular, icra hakimiyyətinin, qubernatorun binasını vurdular, hərbi zavodları vururlar, xüsusilə də barıt istehsal edən, hərbi silahlar istehsal edən zavodlar artıq sıradadır. Demək istəyirəm ki, bu Rusiya Azadlıq Ordusu adı altında Rusiyanın ərazisində keçirilən hərbi əməliyyat və bu dron zərbələri Rusiyanın 8-10 vilayətinin savaşla əhatə olunması uzun müddətli proqramın bir hissəsidir. Və Rusiyanı məğlubiyyətə məcbur etməkdən ötürü düşünülmüş plandır. Yəni, nəzəri cəhətdən Ukrayna hətta Donetsk, Luganska, Kırımı azad eləyəndən sonra da əgər Rusiya ərazisindəki hədəflər vurulmursa, Rusiyanın az çox müəyyən ordusu, hərbi sənaye kompleksi qalırsa, Rusiya bu savaşı durdurmaqdan imtina eləyə bilər. Vuruşar uzun müddət. Amma Rusiyanın hərbi sənaye kompleksi legitim hədəf elan olunduqca, Rusiyanın Avropa hissəsi də artıq Ukrayna şəhərləri kimi xarabalıqlara çevrilməyə başladıqca və Rusiyanın Azadlıq Ordusu adı altında silahlı müxalifətin üzü Moskvaya doğru yürüşü davam etdikcə, o zaman Rusiyanın o ordu qalıqları, siyasi hakimiyyət məcbur olacaq ki,
sülhün modelini axtarıb tapmağa. Bu mənada hesab edirəm ki, savaşın Rusiyanın daxilinə keçməsi uzun müddətli bir strategiyanın tərkib hissəsidir və faktiki birinci addımı Ukrayna tərəfindən uğurlu atıldı. Rusiya buna qarşı konkret heç nə qoya bilmədi və sanki barışdı bu vəziyyətlə ki, artıq hətta Amerikan Bradley-ləri ilə Rusiya ərazisinə hücum da etmək olar. Artıq Rusiyanın əlində heç bir təsir vasitəsi qalmayıb ki, ya Amerikanı sənin Bradley-lərin Belqorodda, Kursk'da nə gəzir deyə bilsin, əlindən gələn eləyib, artıq bundan artırını eləyə bilmir, nə də Ukraynaya artıq əlindən gələni hər şeyli daha bir şey qalmış ki, onun da hədələsin. İskəndər raketlərini atıb üstünə, kinjalları atıb üstünə, kalibrları atıb üstünə, hər şey eləyir Ukraynaya artıq, daha bir şey qalmır. İndi axır vaxtlar hətta ton yarımlıq bombalar atır Ukrayna şəhərlərinə. Yəni, bunların hamısı çarəsizlikdəndir, artıq yeni bir mərhələ başlanır və bu mərhələdə gələcəkdə, bu gün üçün yox, gələcəkdə Ukrayna özünü güclü hesab eləyəndə və öz torpaqlarının əksər hissəsini azad eləyəndən sonra savaşın Rusiya ərazisinə keçirilməsinin məşq edilir.